Fasilədən öncə də qeyd etdiyimiz kimi bizi izləməyə davam edin. Çünki çox maraqlı bir söhbətimiz var və studiyamızın da bir qonağı var. İlk olaraq qonağımızı diqqətinizə çatdıraq. Belə ki, Yevlax rayon Ailə Sağlamlıq Mərkəzinin həkim pediatrı Leyla Məmmədova bu gün bizimlədir, həm söhbət olacaq və mövzumuz da Yevlax rayon Ailə Sağlamlıq Mərkəzinin fəaliyyəti ilə bağlıdır. Həkim, salam, sabahınız xeyir olsun, xoş gəlmisiniz. Necəsiniz? Əhvalınız necədir? Günə bu gün bizimlə başlayırsınız. Çox sağ olun, hər şey qaydasındadır. Ümumiyyətlə deyərdim, son vaxtlar tibbi sığortanın respublikamızda inkişafı nəticəsində biz tez-tez məhz həkimlərlə görüş edirik. Çünki yeniliklər tez-tez olur. Əvvəlcədən proqnozlar var idi ki, məhz sağlamlıq mərkəzində ailə sağlamlıq mərkəzi yaradılacaq, belə bir sistem yaradılacaq, gələcək planlar üçün nəzərdə tutulmuşdu və artıq həmin söhbətdən bir ilə yaxın zaman keçib ki, biz artıq həmin mərkəzin fəaliyyətindən danışmaq üçün bir araya toplaşmışıq. Və hər kəs üçün maraqlıdır ümumiyyətlə. Xəstəxanalara gedərkən görürsən ki, insanlar tibbi sığortanın sayəsində rahat şəkildə müayinəyə gəlirlər və hər bir cəhətdən təmin olunurlar. Düzdür, hər zaman deyir ki, heç kimin yolu xəstəxanadan düşməsin, lakin sağlamlığımızın qorunması üçün müayinələrdən keçməliyik. Bu vacibdir. Bəli. Və artıq işimiz də biraz yüngülləşib ailə sağlamlıq mərkəzinin sayəsində. Elə ilk öncə istərdik ki, həmin mərkəzin fəaliyyəti haqda məlumat verəsiniz. Bizi izləyən izləyicilərimiz də məlumatlı olsun ki, ailə sağlamlıq mərkəzinin fəaliyyəti artıq başlayıbmı, başlayıb sonra necə müraciət edə bilərlər? Əvvəla çox sağ olun, məni sahib bura çağırdığınız üçün. Demək, bizim ilk öncə işimiz əhalini, deməli, müalicə xidmətlərinə əl çatanlığını təmin etməkdir. İlkin diaqnoz və profilaktik müalicə xidməti, deməli, ixtisas həkiminə qədər ki, müalicəni həyata keçirməkdir. Bizim birinci işimiz. Bunun da sayəsində, deməli, xəstəliklər tezliklə aşkar olunur və vaxtında müalicə olunur. Bu da böyük nəticələr əldə etmiş oluruq bunun sayəsində. Deməli, ailə sağlamlıq mərkəzində çalışan pediatrlar, terapevtlər və orta tibb işçiləri qrup şəklində fəaliyyət göstərirlər. Və məsələn, pediatrların fəaliyyəti nəticəsində peyvəndlər gündən-günə peyvənd olunan uşaqların sayı gündən-günə artırılır və bunun da nəticəsində ümumi yeniyetmələr arasında infeksiyon xəstəliklərinin sayı azalmış olur. Ailə sağlamlıq mərkəzində çalışan həkimlər vaxtı-vaxtında səhiyyənin təşkil haqqında ailələrə gedib məlumatlar verirlər. Yataq xəstələrlə yaxından maraqlanırlar. Onlara lazım olan dərmanlar vaxtı-vaxtında öz sahə patronajları tərəfindən evlərinə çatdırılır. Və yenə də necə məsləhət isə müdiriyyət tərəfindən və əhalinin bizə, necə deyim, müraciəti nəticəsində biz fəaliyyətimizi yerinə yetiririk və bu indiki icbari tibbi sığortadan həm biz həkimlər, həm də əhali çox-çox razıdır. Həkim, yəqin ki, siz də mənimlə razılaşarsınız. Ailə sağlamlıq mərkəzlərinin fəaliyyətə başlaması ölkəmiz üçün xüsusi bir əhəmiyyət kəsb edir. Belə ki, xarici ölkələrdə hər bir şəxs demək olar ki, xəstə oldu, olmadı, ağrıdı, ağrımadı, fərqi yoxdur. Həkimlərə tez-tez müraciət edir, müəyyən bir vaxt müddətində müayinədən keçirdi. Lakin ölkəmizin vətəndaşları isə bax bu məsələyə biganə yanaşırdılar. Artıq düşünürəm ki, ailə sağlamlıq mərkəzlərinin fəaliyyətə başlaması bu məsələnin də həllində mühüm rol oynayacaq. Və xüsusilə də çıxışınız zamanı peyvəndlərdən söhbət açdınız və bir çox ailələr var ki, bu məsələyə də biganə yanaşırlar. Onlar uşaqlarına peyvənd vurulmasına qarşı çıxırlar. Hətta bəziləri bildirirlər ki, əks təsiri var, insanlara mənfi təsir edir. Doğru. Bu doğrudurmu? Bunun hansı əks təsirləri var və necə yaymaq lazımdır? Mən sizə çox minnətdaram bu sualı verdiyinizə görə. Bizim paytaxt telekanallarında peyvəndin xəstələrə əks təsir olduğunu demişdir. Onun nəticəsində biz pediatrlar çox əziyyət çəkirik. Əhaliyə nə qədər maarifləndirmə işləri aparsaq da, ancaq əhali, üzr istəyirəm kəlməmə görə, buyurun. Cavab deyirsinizmi? Mənim uşağıma bir şey olsa, siz başınızla cavab verəcəksinizmi? Belə-belə suallar bizə verirlər. Biz əslində, məsələn, xəstəyə uşağa peyvəndi vuranda ancaq biz onun gemoqlobinini yoxladırıq. Qan azlığı varsa, eləmirik. Yoxdursa, tam sağlamsa, bunu həyata keçirməyə deyirik ki, gedin peyvənd olunsun. Ancaq bunun daxilində hansısa bir patologiya varsa, onu biz həmin dəqiqə aşkara çıxarda bilmirik və peyvənd də uzun müddət
vurulandan sonra 5 gün. Əslində 3 gün temperatura 80% olmalıdır. Amma 5 gün çəkilsə xəstələr bundan bizə narazılıq kimi gəlib bildirirlər. Bu da əslində peyvəndin vurulmasının ilk öncə elə gözəl bir nəticəsidir. Temperaturanın olması xəstədə deməli yad bir cisimin orqanizmlə uyğunlaşması deməkdir. Bunu biz əhaliyə anlada bilmirik. Ki belə bir kanallarda belə bir söhbət eşitmişik. Ona görə vurdurmuruq. Amma çox bir də bu icbari tibbi sığortadan sonra görsən çoxları razılaşır bizdən. Əslində bizdən razılaşmayan babalar və nənələrdir. Bəli. Bizə əziyyəti verən onlardır. Bəli. Düz vurğuladınız və bu peyvəndi vurulmasının yaşı varmı? Uşaqların neçə yaşında vurulmalıdır? 2 yaşından başlamalıdır. 1 yaş yarım. Olub elə xəstələrimiz varsa, məsələn, gəlir daxil beyinlə bağlı, sinirlə bağlı problemi olan uşaqlara biz onu məsələn saxlayırıq 1 yaşına sonra davam elətdiririk. Əslində 2 aydan sonra başlamalıdır. Bir elə peyvənd vurulmalıdır 4-cü, 5-ci günü, bir də vurulmalıdır 2 aydan sonra. Amma 2 aydan sonra baxırıq xəstələrdə əgər bu peyvəndə hazır deyilsə, çəki azlığı varsa, hansısa bir problemi varsa, saxlayırıq onu 1 yaşından sonra davam elətdiririk. Yadımdadır, birinci sinifdə oxuyanda bizə o zaman həkimlər gəlmişdilər məktəbə və peyvənd vurmuşdular. Hətta izi də qalırdı burada. O nə ilə bağlıdır? O nə, hansı mayın var? O peyvəndlər elə ki, əvvəl tək-tək olunurdu. Bəli. İndi o xəstələri birləşdiriblər. Bəli. Məsələn, bir dənə qabaq vurulurdu çiçəyə qarşı, çiçəyinə qarşı. Bəli. O da vurulanda dəridə çapıq tutma əmələ gətirirdi. Onun sonra qarşısı alındı və alimlərin söhbəti nəticəsində ki, o elə olunmasın. Bir neçə xəstəlik bir yerdə vurulsun. Bəli, artıq cəm şəkildə. Hə, ona görə də uşaqlar ondan çox əziyyət çəkirdi. Bəli, bəli. Və əvvəllər belə bir addım da atırdı həkimlər. Yəni qeydiyyata olan ailələr, yeni doğulanları hətta evə gəlirdilər. Evdə təklif edirdilər ki, yəni bilirik ki, qeydiyyata alınıb, bu evdə yeni uşaq dünyaya gəlib, peyvənd olunmalıdır. Düzdür, onda da yenə valideyn, həkim bir-birini başa düşmürdülər. Ancaq həkimlər nə istəyir? Həkimlər istəyir ki, sağlam gələcək üçün bu addımı atsınlar. Yəni, əslində, heç kimin heç nə lazım deyil. O, öz ailəsində olan uşaqları da müayinədən keçirər və deyər ki, nə işimə qalıb, kimin övladını kim maraqlandırırsa, gəlib özü müraciət edər. Ancaq onlar bu addımı atmırlar. Onlar, bax, elə bugün efir vasitəsilə həkim sizlərə müraciət edərək deyir ki, qorxmayın, gəlin, müraciət eləyin və bu yaş, bu yaş arasında uşaqları peyvənd etdirin, bu vacibdir. Əgər valideyn nədənsə qorxaraq, heç bir müayinədən keçməyərək, özü öz yanından artıq övladı üçün qərar verirsə, bu həqiqətən də artıq sizin probleminizdir. Və gələcəkdə hər hansı bir problemlə üzləşəndə həqiqətən çox gec olur. Vaxtında və zamanında addım atmaq lazımdır. Bundan bir kəlmə. Deməli, əvvəllər biz bir cibari sığortadan əvvəl xəstələr bizə müraciət edirdilər. Məsələn, diareyalı xəstələr, qusma ilə, tək qusma ilə bağlı xəstələr, zəhərlənmə ilə bağlı xəstələr. Biz onlara yardım edə bilmirdik. Yazırdıq, gedin evdə elətdirin, ya haradasa elətdirin. Çünki bizim orada şəraitimiz yoxdur. Amma indi, məsələn, biz həkimlər çox-çox razıyıq ki, bizə imeyini, o yardım üçün gözəl şərait yaradılıb. Gələn xəstələrə ilkin yardımı eləyirik, bir saatdan sonra bir də yardımsa, bir də yardım eləyirik və rahat şəkildə xəstəmizi evə göndəririk ki, hə, xəstə yardımını aldı, rahatıq. Amma əvvəllər elə bir şeylə biz çox əziyyətini çəkirdik. Həkim, bir də qorxudan bayaq söhbət açdıq. Fikrimcə, bu qorxunun yaranmasında bəzi səbəblər var. İnsanlar nəyə qorxurlar? İlk olaraq, bax, bu sualın üstündə dayanmaq lazımdır. Bunu müzakirə etmək lazımdır. İnsanlarda belə bir anlayış var. Qurunun oduna yaşı da yandırırlar. Bəzi olur ki, peyvənd olsun, başqa müayinələrdə olsun, insanlarda fəsadlar ortaya çıxır. Bəzən ən pis halda ölümlə üzləşirlər. Və bu da valideynlərə, xüsusilə də ailələrə pis təsir eləyir. Belə olduqda da onlar da qorxurlar ki, bu hadisə onların başına gələcək. Ancaq hər kəs bir şey bilməlidir ki, bütün orqanizmlər bir-birindən fərqlidir. Birində baş verən xəstəlik digərində olmaya bilər və bəzən də kimlərinsə məsuliyyətsiz yanaşması bax gətirir belə hallara, fəsadların ortaya çıxmasına səbəb olur. Ona görə də elə bax belə peyvənd vurulanda da, mane olanda da, müalicə olanda da diqqətli yanaşmaq lazımdır bütün məsələlərə. Elə həkimlər də, valideynlər də, bütün tərəflər buna diqqətli yanaşmalıdır, yüksək diqqət göstərməlidir. Çünki əks halda bizim sağlamlığımız üçün böyük fəsadlar ortaya çıxa bilər ki, onlardan da çox zaman müalicə sonradan aparılmaya bilir. Mən istərdim biraz da mərkəzdə fəaliyyət göstərən erkən müdaxilə xidmətindən danışaq. Bu da yeni fəaliyyətə başlayan xidmət növüdür, səhv etməmsə. Bəli. İstərdim bu haqda məlumat verəsiniz və daha çox
uşaqların müraciəti üçün nəzərdə tutulub və burada düzdür qeyd olunub, biz məlumatlara nəzər yetirmişik, ancaq sizin dilinizdən eşitmək daha məqsədə uyğun olardı. Başa düşmədim. Uşaqlar müraciət edəndə ilkin yardımla bağlı sual verirsiniz. Hal-hazırda Ailə Sağlamlıq Mərkəzinin fəaliyyətinin nəzdində olan erkən müdaxilə xidmətində. Mən onun haqqında sizə məlumat verdim. Aha. Sizin sualınızdan qabaq məlumat verdim. Əvvəlcədən vermişsiniz. Və burada qeyd olunur ki, hansı xəstəlikdə nəziyyət çəkənlər daha çox müraciət edirlər? Ən çox zəhərlənmələr, allergiyalar, anginalar bizə ən çox müraciət edir. Biz də onlar yerində yəni, müalicəmizi eləyirik, yenə deyirəm, tədbirlər nədirsə onu eləyirik. Əgər görürük ki, yox, vəziyyətdən çıxmır, xəstə getirsə ağırlaşır, onda mərkəzi xəstəxanaya göndərişinə göndərir. Daha sonra nitq ləngiməsi, autizmlə bağlı xəstələr müraciət edir mi sizə? O, elə bir dispanser çotunda olan xəstələrimiz var. Bəli, onlar da yenə də əgər bizim müalicəmizlə görürük ki, razılaşır, müalicəni davam elətdiririk. Elə valideyn var ki, müalicəmizlə razılaşmır, yenə göndəriş verir, Respublikanın başqa şəhərlərinə göndərir. Həkim, erkən müdaxilə pulludur yoxsa pulsuz? Xeyr, pulsuz. Dərmanlarımız pulsuz şəkilində. Baxır hansı dərmanlar. Elə, məsələn, baxırıq ki, bu ehtiyac olan dərmanların içində biri, ikisi yoxsa, onda yazıb xəstəyə verir ki, şəhər apteklərindən alın ki, yardıma ehtiyac. Əlinizdə olduğu qədərinə özünüz kömək edirsiniz. Bəs yaxşı, məhz Ailə Sağlamlıq Mərkəzinin fəaliyyətindən danışdıq. İndi mənə çox maraqlıdır. Hər kəs öz ailə həkimini necə tanısın, hara müraciət etsin və bilsin ki, məhz bunun ailə sağlamlıq həkimi həmin həkimdir. Bizim Ailə Sağlamlıq Mərkəzinin əlaqə telefonu var, 3148, onunla bizlə əlaqə saxlaya bilirlər. Məsələn, deyir ki, hansı ünvanda yaşayıram, xəstə zəng vurur, hansı ünvanda yaşadığını deyir. Onunla bağlı deyirlər ki, məsələn, gəlib bizə deyirlər ki, plan həkim, plan ünvandan sizi telefonda gözləyən var. Düşürük, problemi nədir, əlaqə saxlayırıq. Əgər evə çağırışdırsa, ki, uşağım çox narahatdır, gələ bilmirəm, yanımda köməyim yoxdur, onda gedib evdə yardım edirik. Yox, əgər ki, gələ bilərsə, onda özümüzün maşınımız var, maşın gedib xəstəyini gətirir ki, xəstəxana şəraitində yardım eləyək. Yəni, bu xidmətlərin hər biri də yenə də pulsuz həyata keçirilir. Bəli, bəli, hamısı pulsuz həyata keçirilir. Və onu da nəzərə çatdıraq ki, tamaşaçılarımız bilsin, həftə içi hər gün saat 09-dan 17:00-a qədər fəaliyyət göstərir və müraciət etmək istəyən hər bir şəxs də həftənin hər günü müraciət edə bilər, dərdlərinə məlhəm tapa bilər. Və indiyə qədər bağışlayın, üzr istəyirəm, gələndə xəstələr görsən çaşqın halda çoxsun, xəbəri yoxdur, çaşqın halda gəlir. Məsələn, kəndlərin özünün Ailə Sağlamlıq Mərkəzi var. Ailə Sağlamlıq Mərkəzindən göndərişlə gəlirlər bizə, bizə aşağıda kompüterdən keçirlər və hansı həkimi istəyirlərsə, o həkim ona yardım edir. Amma özümüzün burada rayona müraciətlərimiz olanda valideynlərin şəxsiyyət vərəqələri mütləq, uşaqların şəxsiyyət vərəqələri mütləq üstlərində olmalıdır. Çünki o olmasa biz yardım eləyə bilmirik. Bəli. Və indiyə qədər bu xidmət sayəsində 85 uşağa kömək etmişsiniz. Bəli. Hər kəs bundan yararlanıb, bəhrələnib. Çox yaxşı bir addımdır. Valideynlər yəqin ki, eşitdilər. Nəinki valideynlər, hər kəs, belə deyək də, erkən müdaxilə xidmətindən istifadə edən hər kəs, Ailə Sağlamlıq Mərkəzinin fəaliyyətindən istifadə edən hər kəs, artıq ailə həkiminizin kim olduğunu bilmək üçün nə etmək lazım olduğunu bildiniz. Vaxtında və zamanında məncə bu tədbirlərə etmək lazımdır ki, elə bir anda insana lazım olur ki, orada hər şey qarışıq ola bilər. Bəli. Ancaq vaxtında siz işinizi əvvəlcədən qarantə altına alın ki, yəni mən bu addımları attım, səhər mənim əgər yolum bu xəstəxanadan düşsə, mən bu xidmətlərdən necə istifadə edə bilərəm? Və indi insanlar arasında çaşbaş qalacaq suallar meydana gəlir. Bəli. Çünki bir ara dedilər ki, may ayının neçəsinə qədərsə müayinə pulsuzdur. Bəli. Və yaxud aprel ayının neçəsinə qədərsə müayinə pulsuzdur. Bu yaxınlarda elə bax, bizim əhatəmizdə olan kimsə hələ xəstəxanəyə müraciət etməmiş, öz yanından dedi ki, kimlərsə deyir ki, artıq pulsuz müayinənin vaxtı yekunlaşdı. Üzr istəyirəm, sözünüzü kəsəcəm. O bizim prezidentin dispanser aylıq günləri idi. Hansı ki, keçən il elə bir informasiya yayıldı. Onu əhali elə qəbul elədi. Amma bu icbari tibbi sığorta ta başlayandan nə vaxta kimi davam eləyəcək onu deyə bilməri. Mənə elə gəlir ki, bu ömürlükdür. Pulsuza davam eləyəcək. Yəni, insanlar da belə çaşbaş suallar yaranmasın ki, heç kim heç kimi müdaxilə etməsin. Çünki bəziləri deyir ki, yox, deyəsən artıq pulsuzdur, gedə bilmirəm.
pulludur gedə bilməm. Ancaq mən özüm dəfələrlə demişəm ki, bu yaxınlarda mən özüm oldum. Necə yəni pulsuzdur görürəm. Yəni insanlarda belə suallar yaranır. Həqiqətən əgər suallarınız da yaranırsa, hansı mobil əlaqə nömrələrlə əlaqə saxlayın? 0-22-336-31-48 nömrəsi ilə əlaqə saxlayın. Düşünürəm ki, sizi maraqlandıran bütün suallara orada cavab tapacaqsınız. Həkim, şəxsi bir sual vermək istəyirəm. Yəni məni maraqlandırır. Neçə ildir həkim fəaliyyəti ilə məşğulsunuz? Neçə ildir? 23 ildir. 23 ildir. İstərdim bu tibb sahəsinə, xüsusilə də Azərbaycanda ümumi bir nəzər yetirək. Artıq ailə sağlamlıq mərkəzləri fəaliyyət göstərir, icbari tibbi sığorta, daha sonra erkən müdaxilə. Ötən illərlə nisbətdə bu insanların səhətinə yardımcı olmaq üçün hansı irəliləyiş var? Ümumiyyətlə, hansı yeniliklər var və artıq keçən illərdə görmədiyimiz biz nələri görürük və bu da müsbət dəyərləndirir. İstərdim ümumi bir nəzər yetirək. Bilirsiniz, oğlum, əvvəllər insanlar gəlirdi, heç dərdlərini belə deyə bilmirdilər. İndi internet onları çox, bu əhalini çox maarifləndirir. Bəli, bəli. Məsələn, mən öz praktikamdan deyim, mən xəstəyə müalicə yazmışam, üzr istəyirəm, fermada yaşayır. Zəng vurur ki, doktor, sizin bu dərmanınızı internetdə açıb oxuyuram, bu dərman böyük üçündür, amma siz mənim uşağıma yazmışsınız. Mən də dedim ki, ay oğlum, aç bax, mən ona doza yazmışam, mən ona sizə böyük doza yazmamışam, mən ona uşaq dozası yazmışam. Hər bir dərmanın dozası. Dərmanın üstünə uşaq üçün yazılmır. Yəni ki, əhali çox maariflənib. Öz, məsələn, əvvəllər xəstəyə, uşağa ya böyüyə deyirdin ki, gəl müraciət elə, təzyiqini ölçdür, şəkərini yoxlat, yəni nəsə sənim analiza göndərim, görürdün ki, belə çaşbaş qalırdılar. Amma indi özləri tələb edirlər. Uziyə yazın, rentgenə yazın, mən gözümü yoxlatmaq istəyirəm, ürəyimi yoxlatmaq istəyirəm, əhali çox maariflənir. Və xüsusilə də televiziyaların, kütləvi informasiya vasitələrinin də rolu çox böyükdür. Rolu var. Çünki necə deyərlər, ictimai qınaq amili artıq həkimləri də hamıya şamil olunmur. Bəzi həkimlər var ki, vəzifəsindən sui-istifadə edirlər. Bax, o həkimləri də düzgün işləməyə vadar edir. Bu yaxınlarda bir göz xəstəliyi ilə bağlı problem ortaya çıxdı. Televiziyalarda işıqlandırıldı və o məsələyə demək olar ki, son qoyuldu. Nəticə hər birimiz üçün yaxşı oldu. Daha sonra müəyyən dərman preparatları var ki, onların da satışı qadağan edildi. Ümumiyyətlə, son dövrlərdə belə bir maarifləndirmə tədbirlərindən söhbət açdınız. Ümumiyyətlə, ailə sağlamlıq mərkəzi olaraq maarifləndirmə tədbirləri görülürmü? Hansı fəaliyyət dairələrində, hansı insanlar arasında maarifləndirmə tədbirlərini əl atırsınızmı? Maariflənmə tədbirləri, məsələn, biz ən çox bizim yaralı yerimiz aptiklərdən müraciət edib dərman almaqlarıdır. Bəli. O da, məsələn, pis nəticə verir, bizim həkimlərin ünvanına. Yəni, belə deyək də, həkim, xəstə sizə müraciət eləməmədən aptekdə birbaşa aptekə müraciət eləyir və ağırlaşma ilə qarşılaşır. Bəli. Bizim əsas, ən yaralı yerimiz budur. Biz yenə deyirəm, məsələn, mən o günlərin bir xəstə gəlib, çox imkansız bir xəstə görürəm, sıxıntı ilə belə yaxınlaşır. Mən onu o qədər belə gözəl qarşıladım ki, o nəfədir, o xəstə özünün içini açdı, ki, mənim pulum yoxdur, gələ bilmirəm, imkanım yoxdur, bir pensiyaya baxırıq, qaynanam pensiya alır, yoldaşım işləmir belə. Mən deyim ki, iş hər yerdə var, sadəcə olaraq deyilən ki, işləmək istəmir. Bu bir. İkinci də ki, ay xanım, mən səndən pul istəməmişəm ki, sən gitmirsən aptekə bir dənə boğaz üçün nəsə almışsan, boğaz ağrıyır deyə, angin olub deyə, o ucə bizim problemimiz deyil. Sənə nə lazımdır, biz özümüz gəl yerində yardım eləyək, belə ağırlaşmayla da qarşılaşmaq. Və hər kəs bilməlidir ki, bir dərmanın hansısa bir orqana təsiri olanda müsbət təsiri. Başqa bir sahəyə də, digər bir sahəyə də mənfi təsir ola bilər. Ona görə də mütləq və mütləq həkimə müraciət etmək lazımdır. Ondan sonra apteklərə gedib, həkimin reseptinə uyğun şəkildə bəli. Birbaşa aptekə getmək məsləhət deyil. Bəli. Qısa fasilənin zamanında efirimizdə, fasilənin ardından söhbətlərimiz qaldığı yerin davam edəcək.
Bəli, əziz dostlar, qısa fasiləmiz bitdi. Yenidən ayrı bir aranın efirində bu səhər informasiya proqramı öz işinə qaldığı yerdən davam edir. Və bir daha diqqətinizə çatdıraq ki, maraqlı bir mövzumuz var. Yevlax rayon Ailə Sağlamlıq Mərkəzinin fəaliyyəti və mərkəzdə fəaliyyət göstərən erkən müdaxilə xidməti haqqında müzakirə aparırıq. Və müzakirəmiz də davam edir. Və qonağımız da Yevlax rayon Ailə Sağlamlıq Mərkəzinin həkim-pediatrı Leylə Məmmədovadır. Leylə həkim, söhbətimiz qaldığı yerdən davam eləyir. Və maariflənmə, qısa fasilədən öncə maariflənmə ilə bağlı da söhbət apardıq. Düşünürəm ki, uşaqlara peyvənd vurulmasında maarifləndirilmə işlərində çatışmazlıq var. Və buna görə də insanlar qorxurlar. Xüsusilə ailələr imtina edirlər. Və bunda nəticəsi olaraq sonradan uşaqlarda böyük fəsadlar ortaya çıxa bilir. Bizi izləyən tamaşaçılar da bilmək istəyər, yəqin ki, düşünürəm. Peyvənd vurulmasa uşağa, onda sonradan hansı fəsadlar ortaya çıxa bilər? Bilirsiniz, oğlum, gələcəkdə bağçaya uşaqlar gedir, məktəblərə gedir, ictimai yerlərdə işləyirlər. Məsələn, indi bu dəqiqə gepatit baş götürüb gedir bütün ölkəni, bütün dünyanı gepatitlə başa gedir. Gepatit A, B, C. Bəli, biz bir dəfə gepatit, məsələn, roddomda olunur, 4 dəfə belə peyvənd şəklində olunmalıdır. Amma nə qədər valideynlərə başa saldırır ki, ay oğlum, səhər sənin uşağın gedəcək, hansısa bir tutacaqdan tutacaq, metroya minəcək, məktəb qapısından tutacaq. Sən nə bilirsən ki, orada tutan uşaq vərəmli xəstələnməli deyib, yoxsa gepatitə xəstələnməli. Hər yerdə virus var. Bu virusu sənin o uşağının, yəni övladının orqanizmi qəbul eləməsin deyə, sən peyvəndlərdən qaçma. Bəli, immuniteti düzləndirmək üçün. Və xüsusilə də valideynlər qeyd edirlər ki, biz xəstəxanada peyvənd vurdurmaq istəmirik uşaqlara, həkimləri dəvət edirlər evlərə. Bax, bunun da fəsadları varmı? Bəli. Bunun əks təsirləri varmı? Nə ola bilər? Deməli, peyvəndlər üçün xüsusi soyuducular var xəstəxanamızda. Bu peyvəndlər sumkalarda olmaz, gəzdirmək olmaz. Əgər o soyucudan kənara çıxırsa, deməli, o peyvənd vurulması ondan yaxşıdır, o qədər tərkibini itirir. Biz də valideynlərə bunu aşılayırıq ki, xəstəxanalara gəlin, yerində olunsun və xəstəxanaya da gələndə peyvəndləri vururuq və bizim vaxtımız da var evdə vuranda, vuran kimi evdə yarım saat otura bilmirik. Bizim axı başqa işlərimiz də var, amma xəstəxanada vurandan sonra deyir ki, yarım saat, bir saat oturun, gözləyin, nəsə bir fəsadla qarşılaşarıq ikin yardım eləmək üçün. Ona görə xəstəxanalara gəlməyə daha məqsəd uyğundur. Bax, çox zaman deyirsiniz ki, valideynlər qarşı çıxırlar. Bu zaman hansı tədbiri görsünüz ki, səhər birdən ola bilər ki, valideyindir də sözünə düz çıxmaz deyər ki, həkim idim, vurardın. Bu zaman əvvəlcədən hansı tədbirlər görürsünüz ki, siz valideynə sübut eləyəsiniz ki, səhv sizin səhvinizdir, siz imtina etmişsiniz. Bizə müdiriyyət tərəfindən deyilir ki, valideynlər əgər imtina eləyirsə, imtina vərəqələri alın, onların anketlərinin arasına qoyun. Gələcəkdə də bir problemlə qarşılaşanda, özdə elə bir problemlərlə qarşılaşmışıq. Biz onları açıb valideynlərə göstərmişik ki, açıq baxaq, sizin təqsirinizdir, bizim təqsirimiz deyil. Gələcəkdə hansı ki, elə ağırlaşmalarla qarşılaşırıqsa, biz onlardan imtina vərəqələri alırıq. Onu çox valideynlər vermək istəmir. Elə bilirlər ki, biz onları prokuraturaya verəcəyik, yəni nəsə eləyəcəyik, ona görə vermək istəmirlər. Amma biz istəmirik imtina vərəqəsi almaq. Biz onları yerə də imtina vərəqəsini yazıb qoya bilərik. Amma biz əhalinin gələcəkdə sağlam olması üçün istəyirik ki, peyvəndlər olunsun. Ardıcıl. Məsələn, yay ayları, elə xəstə gəlir ki, yay ayı gəlir ki, peyvənd vurdurun. Başa salırıq ki, yayda istidə peyvənd vurmaq olmaz. Peyvənd vurulmağın da mövsümü var. Bəli, bəli, may ayının axırına qədər, iyunun 10-una qədər də ola bilər. İyunun bugündən sonra bir də sentyabrın 15-inə qədər bu aranı biz saxlayırıq, özümüz saxlayırıq. Çünki belə ətraf mühitin temperaturası və uşaqda olan temperatura iraq olsun, uşaq başqa problemlə qarşılaşa bilər deyə o müddətdə saxlayırıq. Sərin olanda bir də başlayırıq ki, davam eləyək, peyvəndlər ardıcıl olur. Bəzən olur ki, isti aylarda da yağış yağır, hava şəraiti mülayimləşir. O zaman peyvənd vurdurmaq olar mı? Xeyr, xeyr, olmaz. Qətiyyən bu aylar ərzində nəzərdə? Bu aylarda özümüz saxlayırıq ki, olmaz. Bəli, elə biz də efir vasitəsilə valideynlərə müraciət eləyək. Əz valideynlər, uşaqlar bizim gələcəyimizdir və bu gələcəyi də böyütmək, sağlam şəkildə böyütmək elə bizim əlimizdədir. Ona görə də xüsusilə peyvənd məsələsinə müsbət yanaşmaq lazımdır. Uşaqları vaxtlı-vaxtlığında, həkimlərin dediyi vaxtda peyvənd vurulmasına icazə vermək lazımdır. Belə olduqda da uşaqlarınız gələcəkdə, demək olar ki, bir çox xəstəliklərdən yayına bilər. Onlar sağlam şəkildə böyüyüb, sizin arzuladığınız işdə, sizin arzuladığınız həyatda yaşaya bilər. Q
Görürsünüzmü, bir dənə dəqiq şəkildə araşdırılmamış verilən bir xəbər bugün bu nəticəni ortaya qoyub ki, hər kəs bir xəbərin arxasınca düşüb və sağlamlıqdan imtina edir. Əslində belə etmək lazım deyil. O xəbəri eşitmişsinizsə, onsuz da hər gün çox şey eşidirik və sonra görürük ki, eşitdiyimiz o xəbər kiminləsə barədə deyilən bir söz və yaxud elə bizim haqqımızda olan bir söz səhərsi gün yanlış bir informasiya olur. Bunu hər zaman deyirlər ki, dəqiq şəkildə araşdırılmış xəbərə nəzər getirin. Əgər eşitmişsinizsə, yəqin ki, özünüzün də güvəndiyiniz bir həkim var. O həkimlə əlaqə saxlayın. Mən belə bir şey eşitmişəm. Nə dərəcədə doğrudur, nə dərəcədə yanlışdır? Həqiqət varmı? Yəqin o sizə məsləhət görəcək. Yəni, bilmədən heç birimiz həkim ola bilmərik. Əgər həkim olsaydıq, elə gedib o ixtisas oxuyardıq, o ixtisas üzrə fəaliyyət göstərərdik. Onların bildiyi qədərini bilə bilmərik. Eşitdiyimiz məlumatlara görə də həyatımızı nizamlaya bilmərik. Əgər sağlam şəkildə həyat yaşamaq istəyiriksə, hər zaman deyirik, mütəxəssislərə, işinin bilicilərinə müraciət edin. Nə yaxşı ki, bax, ailə sağlamlıq mərkəzi fəaliyyət göstərdi və hər ailənin öz həkimi olacaq. Artıq mən düşünürəm, bu peyvənd mövzusunda da siz öz ailə həkiminizə etibar edib suallarınızı ünvanlaya bilərsiniz. Bir daha vurğuluyuruq. Ümumiyyətlə, sizi maraqlandıran suallar varsa 022 336 31 48 nömrəsi ilə əlaqə saxlayın. Suallarınızı ünvanlayın. Nəinki peyvənd, elə sağlamlığınızla bağlı bütün mövzuları burada bu nömrədən sizə cavablar gələcək və sizə kömək göstərəcəklər. Bəli. Həkim, çox sağ olun, təşəkkür edirik. Var olun, dəvətimizi qəbul etdiniz. Bugün bizimlə həm söhbət oldunuz. Sağlamlıqla bağlı demək olar ki, bir çox məsələləri müzakirə etdik ilə tamaşaçılarımız da biz də bilmədiyimiz çox şeyi ortaya çıxardıq və bütün xəbərlərdən sözün əsr mənasında xəbərdar olduq. Çox sağ olun, var olun. Sağ olun. Bəli, əziz izləyicilərimiz, bizə ayrılan efir vaxtı başa çatdı. Bugünlük sağollaşırıq, ancaq səhər yenə də efirimiz bu səhər ayrı baranda davam eləyəcək. Bəli, bizi izləməyə davam edin. Bu səhər informasiya proqramı bitir, ancaq bu səhər informasiya proqramı bitsə də ARB-nin efirində yayımlar, verilişlər bitməz. Onun üçün nə edirsiniz? Kanalı heç bir yerə çevirmədən ayrı baranı izləyirsiniz. Görüşənə dək. Bəli, sağ olun, salamat qalın.